Azərbaycanda konsert və digər tədbirlərdən ən çox qonorar alan müğənnilər məlum olub. Araşdırmalar müəyyən eləyib ki, ölkəmizdə ən çox qonorar alanlar əsasən türkəli sənətçilərdir. Məlum olur ki, Azərbaycan toylarına ən baha qiymətə gələn məşhur türkəli müğənni Tarkandır. Megastarın ölkəmizdə toy mərasimində çıxışı üçün 1 milyon manat tələb olunur. Hələ bu il, yanvarın əvvəlində Tarkanın Bakı toylarının birində iştirak edəcəyi və bunun üçün 1 milyon pul tələb olunduğu haqda mətbuatda məlumatlar yayılmışdı. Bu məsələdə ikinci sırada müğənni Ajda Pekkan gəlir. Superstarı toya dəvət etmək istəyən Azərbaycanlı ən azı 200 min manatından keçməlidir. Hələ pandemiya dövründə, daha dəqiq desək 2021-ci ilin iyununda müğənniyə Azərbaycanda məkanların birində səhnəyə çıxması üçün 204.597 manat qonorar təklif olunmuşdu. Lakin müğənni pandemiya səbəbindən bu təklifi rədd etmişdi. Məşhur türkəli müğənni Murad Boz da Azərbaycana toya gələn sənətçilər sırasındadır. Bu ilin yanvar ayında Bakıda toyda iştirak edən müğənninin Azərbaycanlı iş adamından 400 min dollar pul alması haqda Türkiyə mətbuatında məlumatlar yayılmışdı. Mustafa Cəcəli də tez-tez Azərbaycan toylarında görünür. İddialara görə müğənninin ölkəmizdəki toyda çıxışı üçün təxminən 100 min manatdan çox qonorar tələb olunur. Onu da vurğulayaq ki, türkəli müğənnilər Azərbaycandan aldıqları qonorarlardan heç bir halda vergi ödəmirlər və bu halın qanun pozuntusu olduğunu ekspertlər də qeyd edirlər.